generallə şəhid olan ölkənin prezidenti durub biz möhtəşəm qələbə qazandıq deyir. Bəli, dəyərli vətəndaşlar. İlham Əliyev möhtəşəm qələbə qazandığını deyir. Bəlkə mən səhv elirəm, bəlkə mən bilmirəm. Amma bu hansı qələbədir? Füzuli mi işğaldan azad olunub, Ağdam mı işğaldan azad olunub? Xankəndimiz işğaldan azad olunub, Şuşa-mı işğaldan azad olunub. Cəmrəylmiş işğaldan azad olunub. Dağlı Qarabağ-ımı almışıq, möhtəşəm qələbə qazandığını deyir. Bunu İlham Əliyev deyir. Amma mən sizə indi İlham Əliyevin möhtəşəm qələbə dediyi nədirsə, onu izah etməyə çalışacağam. İlk öncə dəyərli həmvətənlər, videonu bəyənin, kanalımıza abunə olun ki, daha çox insan bizi izləməsin. İlham Əliyevin möhtəşəm qələbə dediyi heç də Qarabağ deyil, heç də Tovuzdakı toquşmalar deyil, heç də hansısa bir rayonun alınması deyil. Qələbə dediyi Azərbaycan xalq cəbhəsini xain elan etməsi, təkcə 6 gün ərzində 23 cəbhəsini həbs eləməsidir. Cəbhətçilərə qarşı biz səlim yürüşi başlayıb və Artıq 23 cəhpartidən ən azı bir 15-inə cinayət açılıb. Parlamentdə təxribat törədirlər deyir. Deyir ki, cəhpartçılar parlamentdə təxribat törədir. Qarabağ qazisini həbs edir. Deyir ki, parlamentdə təxribat törədir. Siz təsəvvür eləyirsiz. Elə cəhparti var, ümmet ovo yürüşdə iştirak eləməyib. Və parlamentin önündə həbs onlanlardan heç biri olmuyor. HSP-ri ölmür, olmayıb parlamentin önündə. Və bu prezident durur deyir ki, biz qələbə qazanırıq. Bəli, qələbə düz deyirik Hamaliy. O qələbə qazanır. Çünki diktatura ilə demokratiya savaşı gedir bu gün Azərbaycanında və diktatura onun qələbəsi kimi qeyd edir bunu. Cəfətçilərin, haq sözü deyənlərin həbsini İlham Əliyev böyük bir uğur, böyük bir qələbə sayır həmişə belə olub, daima belə olub. İlham Əliyev həmişə bizim susqunluğumuzdan, bizim saxtiçiliyimizdən, bizim etiraz etməmizdən, bizim sorğulamamızdan istifadə edib. Generalımız şəhid oldu, sorğuladıq mı? Müəyyən bir qısım sorğuladı. Xəyanət var generalın şəhid olunmasında. Sorğuladıq mı? Xeyr. Onlarla insan bu gün həbsxanadadır. Vicdanlı insanlar, mübarizə aparan insanlar, silahsız, sadəcə sadəcə Haqq deməy dediyinə görə bu gün həbs eddilər. Biz sorğuladıq mı? Xeyr, sorğulamadıq. Çünki günah bizim özümüzdədir. Biz İlham Əliyev bu şəraiti yaradır ki, İlham Əli bu ölkəni, bu gözəl ölkəmizi, sərvətlərini talasın, bu gö gözəl ölkəmizi Türkmənistana çevirsin. Əgər biz belə davam etdicəysə, biz Türkmənistan olacağıq. Orda ümmiyyət də heç bir şey yoxdur. Orda Qurbanqulu var. Nə deyir odu? Başqa bir variant yoxdur. Orada lapçı haqq sözünü deyən kişiyə çıxan, etiraz edən belə bir məsələ yoxdur. Bir də, yəni 21-ci əsrdə deyil o ölkə. O ölkə 10-cu, 12-ci əsrlərdə yaşayır. İlham Əliyev bizi də sürətlə ora aparır. Ermənlərin üzərinə qoşun yeridməkdənsə xalqın qapısının, haqq sözü deyənlərin, demokratiyanı tələb edənlərin üzərinə qoşun yeridir. Biz bu nəsəsi qaldıqca hamımızın qafsı döyüləcək. Ona görə də maksimum biz səssiz qalmamalıyıq, etiraz etməliyik, haqq səzimizi bucaltmalıyıq. Sağ olun. Status TV kanalımıza abunə olun, videolarımızı bəyənin.